1930-cu ildə Qaradonlu kimi tanınmış İmişli rayonu bu günləri öz qara günlərini yaşayır. Ehtiyatda olan fitbol meydançasını bir qrup məmurlar mənimsəyərək zəbt etmişdir. Aidiyyəti qurumlar hara baxır? Vətəndaşların fəryadı. Görəsən bu haqsızlığa kimlər cavab verəcək? Dövlət büdcəsi tərəfindən ayrılan vəsait hesabına ərsəyə gətirilən stadionun ehtiyat meydançasıdır. Bu meydançadan stadionun direktoru Mir Heydər Səfiyev öz şəxsi mənafeyi üçün istifadə edir. Belə ki, həmən ərazidə futbolçuların məşq etməsi və o görüşlər keçirməsinə şərait yaratmaq əvəzinə yonca əkib və öz şəxsi mənafeyi üçün istifadə edir. Bu gün kadrlarda həmən ərazidən lent almışdır. Adını tam deyir mi? Səfiyyə Mir Heydər. Səfiyyə Mir Heydər. Səfiyyə Mir Heydərə deyərsiniz ki, ehtiyat meydançanın yonca əkilməsi ilə bağlı çəkilmiş. Görsün, sizi danışırsınız, özünüzü danışırsınız. Kimlə? Bilmiyorum, gəlir də, çəkilişə icazə verir mi? Mir Heydər deyir, çəkilişə icazə verir mi? Bəli. Niyə? Səbəb nə göstərir? Siz mən niyə çəkirsiniz? Yox, sən demirsən, icazə verilmiş. Mən mühafizəçiyəm də, yəni qoy gəlsin, özünüzü. Mühafizəçi altarı. Bildiriş qaltarımız var. Hanı? Bir formada çıxmışam mən. Niyə? Bir formaya üç stadionda. Yox, stadionun ola bilər. Sən mühafizəçisən, he? İşinizi görün. Bu gəlsin. Nətə? Mühafizəçisiz deyilsən, hə? Adın nədir? Mənim adım Dəyanət. Dəyanət. Sənin özün geyimin var, nə? Mühafizə geyimi var. Bəs nəyə istifadə eləməsən? İstifadə edirəm də. Hanı? Burada. Hara yazılı mühafizəsi olmaq? Mühafizə formamız yoxdur. Yoxdur? Bu ərazidə stadion ərazisi olur. Vaxtilə burdan yeməkxana ərazisi kimi istifadə olunur. Amma bu günləri gördüyünüz kimi yeməkxana ərazisi sökülərək məhv edilir. Burada da yabanı tikilər, yəni dükanların bitməsi nəticəsində stadion ərazisi yararsanacaq. Bu ərazilər sona qədər dəmir səfərə alınmış ərazi İmişli rayon şəhər stadionunun balansındadır. Bu gün isə Mir Heydər Səfiyev öz şəxsi mənafeyinə həmin ərazilərə və gənc idmançıların, gənc gələcəyi, Azərbaycan gələcəyi olan idmançıların həyatını məhv edib. Bəs görəsən aidiyyəti qurumların bu işə münasibəti necədir? Qarşı tərəfində mövqeyini dinləməyə hazırıq.